Əgər evdə lobyanız varsa, mütləq bu salatı hazırlayıb dadına baxın. Əvvəlcədən 3-4 saat suda qalmış lobyanı qoyuruq qaynamağa. Soğanı halqavari doğrayıb, bir qabın içinə qoyub, üzərinə bir qaşıq alma ya da üzüm sirkəsi və biraz qaynar suyun içində saxlayırıq. 2 dənə biber və 3 dənə turşu xiyarı uzunlamasına doğrayırıq. 300 qram qaynamış lobya, biber, turşu xiyar, 2-3 qaşıq konserv edilmiş qarğıdalı, sudan çıxardılmış soğan, 2-3 qaşıq qoz ləpəsi, duz, istiot və 1-2 qaşıq da duru yağ əlavə edib yaxşıca qarışdırırıq. Zövqə görə də biraz kişniş şivit əlavə edə bilərsiniz. Çox dadlı salat alınır. Siz də hazırlayıb dadına baxın. Nuş olsun.